Elnur müəllim, ötən əsrin 60-cı, 70-ci illərinin Bakı mühitini araşdırarkən burada kosmopolit mühitin olduğunu mən hər kəsdən eşidirəm. Yəni burada həm Rus xalqı, Yahudi xalqı, müxtəlif xalqların nümayəndələrinin ümumi bir abu-havası var idi ki, və hərə öz mədəniyyətini gətirirdi. Hər xalq öz qatqısı ilə seçilirdi. Mənə maraqlıdır, Cənubi Azərbaycandan olan musiqiçilərin bura gəlişi necə baş verdi və onlar nə ilə fərqlənirdilər digər xalqların nümayəndələrindən? Burada Azərbaycanda düzdürsək ki, müxtəlif millətlər, müxtəlif xalqlar var, müxtəlif dövlətlərdən də vardı məsələn adamlar. Burada xansla yaşayırdılar və özlərinin, öz cəmiyyətlərini düzəldirdilər. Belə bir cəmiyyətlərdən biri də vardı bizdə İran pənahəndələrinin, deməli, burada cəmiyyəti vardı Azərbaycan Bakıda. Və həmin o, deməli, belə bir cəmiyyətin, deyərdim ki, bunların bir klub kimi belə bir yerləri vardı. Həmin o klubda bunlar ansambllar düzəltmişdilər müxtəlif tədbirlər keçirdirdilər. Həm öz bayramlarını keçirdirdilər, həm bizim dövləti, yəni ki, dövlətin, harada ki yaşayırdılar, o dövlətin bayramlarını da keçirdirdilər. Yəni, belə ki, deməli, deyərdim ki, cəmiyyətlərdən biri də İran pərahəndələrinin belə bir komitəsi vardı burada. Onlar yəqin ki, Cənubi Azərbaycandan olan mahnılar, bəli, İran mahnıları, Fars mahnıları onlar cəhlilər hamısı Cənubi Azərbaycanlılardırlar. Yəni ki, əsasən hamısı əksəriyyət Azərbaycanlılardırlar. Amma bunlar kökü əsli məli, Cənubi Azərbaycanlı olduqlarına görə yəni onların əsas belə baxanda davrandıqları dil Fars dili olub həmişə. Yəni, o dili də unutmayıblar və həmin o dillərdə mahnılar oxuyurdular, həmin o dillərdə müxtəlif məsələn, gecələrdə şeirlər oxuyurdular. Yəni, bunların özləri öz mədəniyyətlərini yəni, qoruyub saxlayırdılar. Və belə kollektivlərdən biri də məşəl kollektivi idi. Aha, mən bir neçə məşəl işitmişəm. Yəni, məşəl yəni, bir addır, amma müxtəlif olub yəni, bu adlar. Yəni, həm məli, müxtəlif illərdə deməli, bunlar fəaliyyət göstəriblər. Yəni ki, 64-cü ildə yəni, başlayan məşəl klubu yəni, başlamışdı İrandan qalıb. Məşəl orada birinci dəfə oldu. Ondan sonra ikinci dəfə yəni, bir klubda deməli, iştirak edən estrada kollektivi yarandı 68-ci ildə və deyərdim ki, həmin o vaxtda da xalq çalğı alətləri ansambli ilə deməli, bəzi İranlı müxanəndələr ifa edirdilər. Yəni, onların içində Rubaba xanım Muradov idi. Yəni ki, bu cürə tanınmış Azərbaycan, deyərdim ki, müxanəndələri idi bunlar. Onda belə çıxır, həm estrada mənşəli olub, həm də ki, ayrıca bir xalq çalğı alətləri ansamblindən ibarət olan mənşəli olub. Mən istərdim, hər iki qrupun musiqiçiləri ilə biz belişimiz ərzində tanış olaq, onlarla söhbətlərimizi tamaşaçılarla bölüşək. Nə deyirsiniz? Sizə lazımdır tanış olmaq, çünki mən onların hamısını tanıyırdım yəni vaxtı ikən. Mənə gəl ki, onda siz bizi tanış edərsiniz. Tamaşaçıları da mənə gəl ki, maraqlı olaraq. Olur, gedək. Tanış olmaq. Bu günləri bizim, deməli, bizim qonağımız, bizim yanımızda oturub Pərviz Bayramovdur. Pərviz Bayramov birinci məşəlləri, deyəlim ki, heyətində olan musiqiçilərdəndir. Məktəbdə də mənim bir yerdə oxuyub, məndən bir sinif yuxarıda oxuyub. Bax, elə, həm də ki, Asaf Senalda da bir yerdə oxumuşuq biz. O da piyanoçudur, mən də piyanoçu olmuşam orada. Belə, yaxşı olardı ki, ardını sən daha... Pərviz Bayramov, şadam sizinlə tanışılıram. Və mən istərdim, bax, Eldar müəllimin dediyi o məşəllərin, yəni birinci məşəl necə yarandı, sonradan o inkişaf xətti hansı istiqamətdə doğru davam etdi və repertuarınız nədən ibarət idi? Məşəl digər kollektivlərdən nəyinə görə fərqlənirdi? Məşəl, birinci məşəl yaranıb 64-cü ildə. O vaxt mən orada iştirak eləməmişəm, mən bilmirdim onu. Sonradan ki, gəldilər, mənə dedilər ki, belə bir kollektiv var, mən də fars mahnılarını bilirdim. Pərviz Bayramov 1949-cu ildə Bakı şəhərində doğulub. Orta məktəbi bitirdikdən sonra Asəf Zeynalı adına Bakı Musiqi Texnikumunda təhsil alıb. Ali təhsilini Politexnik İnstitutunda alıb. 1968-ci ildə Məşər Estrada qrupunda çıxış etməyə başlayıb. 1971-ci ildə 3 Alov qrupuna qoşulub. Tiflisdə keçirilən Zaqafqaziya Musiqi Festivalında iştirak edib. Bakı Xoreografiya Məktəbində fortepiano müəllimi kimi çalışıb. 2003-2013-cü illərdə Rusiya Federasiyası Kalmıkiya Respublikasında Azərbaycan cəmiyyətinin sədri olub. Hazırda təqaüddədir. Anam Azərbaycan radiosu ilk diktor olub. Paşazada Mina xanım, Fars dilində İncə Abaku peridacı var idi. Bu müjdə, o peridacıda anam birinci diktor olub.
Ona görə mən fars mahnılarını bilirdim. Elə uşaqlıqdan elə oxuyurdum. Sonra gəldilər mənim uşaqlar mənə tapdılar ki, bəs gəl məşhər. O gün biz yaratdıq onu 68-ci ildə. Birinci məşhər ordu orada biz fars mahnılarını aslında öyrəndik. Azərbaycan mahnıları da vardı. Birinci festivalda işlərdik 69-cu ildə Zalatay Osin. O festivalda biz işlədik. Bu məşhər rəngində yarandı. Demək belə çıxır ki, əsas repertuarınızda fars mahnıları təşkil edir. Yox, bir o qədər fars yox. Fars olmalı idi mütləq, təkcə İranlıların siyasi pənalılar cəmiyyəti idi. Biz orada iştirak edirdik. Fars mahnıları da vardı. No, mütləq də lazım idi Azərbaycan mahnıları, kaq obizasiya, rus mahnıları da olmalı idi. Və belə işte. No, конечно, основа была фарс mahnıları. Çünki yığışanlar hamısı İran, burada olan İranlılar gəlirlər, hamısı yığışırdılar. Komiteyə gəlirdilər. 21 Azər vardı, Sami Başı Praznik İranlıların opera balet teatrında orada iştirak eləmiş neçə dəfə. Fars mahnıları xoşlayırdılar. İmi çalışırdı ki, fars mahnıları çox olsun. Və mən verilişdən əvvəl siz mənə şəkilləri göstərəndə burada ilk diqqətimi cəlb edən burada 4 nəfərin sanki Beatles qrupunun üzvlərinin simasını. Yaxşı fars mahnıları və rus mahnıları bu imişlər. Yox, əzizim, yox. O vaxt. Bu şey, o vaxt hamı Beatles ki, vremə Beatles-da da bu, saçları uzun idamının. Ona görə bax, belə işlər uzun saç saxlayırdı. No, qarşıda bir sıram televizyada çıxanda deyirdi ki, gedin saçınızı qırxdırın, belə olmaz, belə olmaz. Hətta televiziyada çıxmışsınız, öz fəaliyyətlə. Bəli, çıxış eləmişik. Məşəl kollektivi deyərdim ki, həm estrada kollektivi vardı orada, həm də vardı orada xalq çalğar atları Azərbaycan xalq çalğar atları vardı, o solistləri vardı. Bu iki kollektiv ikisi də Azərbaycan televiziyasında çox tez-tez çıxış eləyərdi. 4 nəfərdən ibarət idi, eləmi? Kimlər? Bəli, 4 nəfər idi. Bir dənə qız da varım bizdə, Rəna Cavadzadə. İndi kardioloqdur, известный кардиолог она. Rəna, ana ondan sonra klavişək iqralı. Rəna Cavazadə da 5 nəfər. Siz də klavişdə ifa edəmişsiniz, 2 klavişdə. Mən arqandaydım, o klavizətdə idi. Bağlı, mən görürəm, burada saksafonçu var və zərb alətlərinin, zərb alətləri ifaçısının zərb aləti, sanki pionir zərb aləti. O vaxtı bilirsin necə idi, instrumentlər yox idi. İndiki kimi gitara, bas gitara, solo gitara, elə şeylər yox idi. Kimdəsə, haradansa gəlirdisə instrument, biz yığışardı uşaqlarla, gedərdik o adamın evində ki, bir dənə o gitarını göstər, baxaq, dayıb ver bir dənə əl vuraq ona. Elə ki, nə idi? Arqan başı yox idi. Mən, Eldar müəllim bilir, mən arqanı özüm evdə yığdım. Mən çalmışam Pərvizin həmin arqanında. Taxtadan korpus düzəltmişdi. Akardiyonu klavişidən çıxardıb qoymuşdu ora. Bunun adı Samazelkindir. Bu, deyim ki, belə də bu elektronikadan çox yaxşı başı çıxırdı. Deməli, bu tranzistorlar, diodlar, Pərvizi harada deseydin, o Tsumda zatda dükanlar vardı, yerlər vardı. Harada ki, diod, tranzistor zat satırdı, lampalar, elektronika şeyləri. Özü yıxmışdı, deməli, klavişlər, akardiyonundur, yerdə qalan, mən maraldım sən nə edib, sən oturub çalırdı, yaxşı idi. İşıq ki, balacı görsək, 127-dən yuxarı atırdı. Sən lanı basmışsan, bütün ses getdi haralarısı. Tamdan üstündən çıxırdı da. Mən burada arqan, gitara, zərb alətləri, saksafon və üstə gəl, deyəsən, bu bas gitaradır, elə mi? Hansı deyəm. Bu zərb alətlərinin ifaçısının arxasındakı. Bas gitara çaxqında deyəm. Bas gitara Vova. O bas gitara da çalırdı. Bu saksafonda Mehdi Əliyev. Mehdi yadındadır yəqin. Mehdi çalırdı saksafonda, o da çalırdı. Bunların hər birisi müxtəlif peşə sahibləri ilə. Bəli, Mehdi Mezik, например, Amini qutarmışdı Mehdi. Sonra institutu atdı, getdi zərgər oldu. İndi Mehdi örmətli zərgərlərdən biridir. Pərbəs, bu 69-cu il festivalda çıxış elədi, o yadıma gəl. Sonra deməli, bərə oldu ki, Məşəldə sən keçdin 3 alov qrupuna. Və 3 alov qrupunda kimlərdir orada? Və siz bilirəm ki, bir də çıxış eləmişdiniz 71-ci ildə Qızıl Payız Festivalında. Orada da mən həmişə deyirəm ki, məsələn, deyəndə mənə kim neyiniyib, mən həmişə deyirdim ki, Qızıl Payız Festivalında 71-ci ildə 3 alov ansamı çıxış elədi və ən yadda qalan orada mahnı oldu İstanbulun Qızları mahnısı və onu da orada birinci dəfə oxudu. Onu mən oxumuşdur. Həmin bu Pərviz Bayramov. Yəni ki, ondan sonra Bakıda bu mahnı çox tanındı. O qədər mən hamı İstanbulun qızları haqqında o qədər hər bir qonağımız demək olar danışır. Bu dövrün, mən belə başa düşürəm, hit şüləqir mahnılarından biri. Onu mən haradansa eşitmişdim, zapisini gətirmişlər onu. Mən də başladım oxumağa, xoşuma gəldi mahnıyı. Dedim, bu hörmət qazanacaq mahnı. Ona görə mən onu oxudum festivalda.
çəkər, insanı uzaqlardan yanına çəkər. Unutamam o İstanbullu qızları, qızları. Məşəldən nüş getdi, üç alava. Deməli, Məşəldə İranlı siyasi pənahəndilər cəmiyyəti idi. Orada yerli cəmatı götürməklə ixtiyarları ümumiyyətlə yox idi. Çünki onlar onun bütün o finans, maliyyə işlərini hamısını onlar aplaçı pulunu verirdilər. O da gələk mütləq İranlı olaydı. İranlı olmasa ixtiyarları yox idi yerli cəmata pul keçisinlər. Ona görə bizə də icazə vermirdilər ki, mən gətirim, məsələn, başqa bir adamı qoyum oraya ki, bu qaçan bas çalır, bu qaçan baraban çalır. Siz mütləq öz... Bəli. Ona görə işinizdə olmamış. Hərəkət qabağa getməyə imkan olmurdu. Ona görə biz məcbur olduq çıxaq oradan. Biz çıxdıq, üç alov yaratdıq və o festivallarda işte Məşəldən sonra üç alov getdi. Neçə illər üç alovla biz iştirak elədik. Zaqafqaski konkursu orada getdi, birinci yer götürdük. Sonra Tiflisə getdik, orada iştirak elədik. Moskvaya Oktyabrski zalda getdik, çıxış elədik. Sonra bizi göndərdilər axırıncı Zakruçitsini var idi Kamçatkada və ora heç birimiz getmədik. Samurata min neçə saat yol gedənə, amma gecəsi olmadı. Onda belə çıxır Çingiz müəllim və Elmar müəllimlə bir qrupda. Bir yerdə çaldı. Bəli. Elmar, Ədib Çingiz, Pərviz Çingiz, Ədib solo gitarada, Ədib Çingiz, Pərviz barabanda, Rüfət Famiz Kerdmək. Rüfət bas gitarada çalırdı. Elmar Muradov. Xanım müğənni. Bəli. Hörmətimiz yaxşı. Qabaqçıl kollektivlərdən biri biz olmuş. Sizin xüsusən də burada olan şəklinizə baxdıqca, bu şəklinizi və buradakı şəklinizə baxdıqca, sırf Beatles qrupundakı George Harrison mənim yanıma düşür. Məhz onu xatırladırsınız imicə itibarilə mənim. Ola bilər. Yəni bu təsadüf idi, yoxsa siz bilərəkdən özünüz? Yox, yox, absolutno yox. Prosto mən indi oxşarlığı var, yəni o pomnio. Məşhur Something mahnısı var idi Beatles qrupunun. Bəli, bəli. O, həmin o 69-cu festivalda qrupa vardı, Tvet. Çox güclü qrupalardan biri idi. Bizdən də güclü idi, açığı deyim. Yəni, onlar Beatles-ın mahnı Ey Cud-u oxudular. Ey Cud. Ey Cud, hə, o mahnı. Çox böyük hörmətlə oxundu o mahnı. Mən xoreografiya məktəbində 17 il dərs demişəm piyanodan. İndi xoreografiya akademiyasıdır. Onu da Eldar müəllim. Dedi ki, Pəhrəz, sən burada işləməlisən. Başlısa, getdim orada işlədim. Orada 17 işlədim, bax bu şəkil orada çəkilib. Belə şükür ki, siz musiqi fəaliyyətinizi, yaracı fəaliyyətinizi həm də davam etdirirsiniz bugün. Bəli, çalmışam. Pedagoji fəaliyyətinizi. Bəli, dərs demişəm, 17. Klas royalə, elə birisi. Biz Asaf Seynalda bir yerdə oxumuşuq, Asaf Seynal məktəbində. İkisimiz də fortepiano şöbəsində oxuyurduq o vaxtı. Pərviz də perərib vaxtı, yəni ki, elə ki, fasil olur dərslərin arasında. Pərvisi harada itirsəydin, gördün ki, oturur, çalır, qızlar yığılıb başına verən ki, bu, həm çalırdı, həm oxuyurdu. Mən düz oxuya bilmirdim, ancaq çalırdım. Mən kontingentim az idi, nəinki Pərvizinki. Çünki Pərviz məndən fərqli olaraq çox yaxşı oxuyurdu. Qrupada 22 dənə qız idi, 2 dənə oğlan idi. Bir mən idim, bir də ki, Saşı, ikimiz oxuyurduq. Qrajdeniya, hara gedirdik, İbiri hamı çalırdı, hepsi. Pərviz ged otur çal. Adı birimiz siz də çalınca. Hər gələyəm, qıcaya qoç, orada mən. Qıcaya qoç, orada mən. Mömət istəyərdim, bugünkü verişimiz çərçivəsində siz də həmin dövrü xatırlayaraq və piyanizminizi nümayiş etdirək, bir royaldə ifa edərək, bir, hansısa bir mahnını, həmin o Məşəldən olan mahnını. Biris Məşəldə olan mahnı o vaxtı Mərziyə var idi, Mərziyə xanım. Güldü. O Bakıya da gəlmişdi. Yadında olan deyək. Filomoda konsert verdi Mərziyə xanım. Çox Gürcü xanəndə idi. Onun bir gözəl mahnısı vardı. Mən ki, Məcnun Nətəvəm. Onu mən hazırladım ki, uşaqlar oxusun. Paka o mahnı hazırlandı, dedildi. Uca ansambl dağılışdı, o mahnı qaldı. Amma çox gözəl mahnı idi. İndi imkan dairəsində çalışaram onu bir təsir üçün çalım. Məndə düz o diapazon yoxdur. No, qaqnibus bir təsir varam. Məcnun etuam, məstumam.
ki geri etraz edir, mən keder xun etam. Mən ki məcnun etam, məstum məcnun etam. Mən ki məcnun etam, məstum məcnun etam. Bakı geri etraz edir, mən keder xun etam. Sizin aranjmanları kim edirdi sizin qrupda? Aranjmanları özüm edirdim. İmkan dairəsində. Mən aranjmanı deyirəm. No, mahnı tələb edirdi. Bir tər qoşub qururdum. Aranjmanı kesamcıyam. Mənim yadıma gəlir yəni ki, o sizin aranjmanı xalq mahnılarını edirdiniz məsələn də. Aman, nənə yarım, nənə, nənə. Onu biz oxuduq. Hətta mən yadıma gəlir ki, deməli o vaxt Məşəldə, sən gedəndən sonra mən gəldim Məşələ o vaxtı. Bir cəddani vardı. Kagner. Kagner, hə. O bizim rəhbərdir. Süzə də deyəsən rəhbərdir. İşləyirdi. O yazırdı nota, bizim rəspis qoyurdu, bizə çalırdı oyuna. Yadıma gəlir, o eləmişdi o vaxtı bizim üçün çal oyuna vardı mahnı, yadıma gəlir. Çal oyuna? Çal oyuna, xalq mahnısı. Sonra Rəşid Beybron da bir tuan da var o mahnı. Hə, var, var elə mahnı. Yəni onu eləmişdi o vaxtı bizə Bijəndi, İsmaildi, Abdullahlar oxuyurdu. Zinət Məməzadə, Anayşa Beyla. Roza, Roza bula. Roza indi Amerikadadır, Zeynət Kanadadadır, İsmail buradadır, mən də buradayım. Fərvər bizi ilə çalırdı. Fərvər Germaniyadadır, qan burada. 60-cı illərin festivalları mənə maraqlıdır. Həmin 60-cı, 70-ci illərdə Qızıl Payız və bu tipli istirada festivalları nə cür keçirdi? Bilirsiniz necə idi? İldə iki dəfə keçirirdi Qızıl Payız festivalları. Amma ki, iki ildən bir. Ha, amma ki, bax, Azinin yubiley günləri olurdu. 50-liyi. Kollektiv vardı. Ha, 50-liyi, 100-liyi, nəmin olur. Orada yıxışırdı. Bütün kollektiv gəlib orada çalırdı. Universitet, sonra hamı getdi universitetə. Hamı can atırdı ki, harada çalsın, uşaqlar da hamısı can atırdı ki, gəlsinlər, qulaq atsınlar festivallara. Sonra getdiniz deyəsən, alı işin talantı. O Tiflisdə oldu, Zaqafqazki konkursu. Biz burada birinci yeri götürdük, bizi göndərdilər, Tiflisə getdik. Zaqafqazki konkursu, alamı işim talantı. Getdi görə, orada çaldı, orada da qədər yox oldu. Orada Elmar müəllimlə səhv etməyəm isə. Elmar müəllim idi, bir də Kemal Qasimov. Kemal Qasimov. Kemal Qasimov, on piyo. Maraqlıdır, çox, o vaxtlar həvəs vardı, çox interesli idi. Bu cür nə şərait o vaxt olsaydı, instrument deməyibdə nəzərə alıram. Aparaturalardan danış ki, nə? Bu aparaturalar nə edirdi? Sən bax, hamısını kollektivləri kesmişsən də onların arasında. Aparatura yox idi, valla biz çox əziyyət çəkmişik. Usiliciləri də özümüz yığırdıq, dinamiklər yox idi. 69-cu illər idi, vabşı heç nə yox idi. Lampalı. Kim sahəsində nəsə gətirirdi, gedib baxırdı ki, qaqay aparatura qarır. İndi çox baxıram, maşallah. Elə bir adam, o vaxt bir şey yadıma düşdü. Bir vaxt kimsə uşaqlardan gelmişdi Germaniyaya. Gəldim, dedik, danış görüm, nə gördün də, necə edib? Deyir ki, getdi restoranda oturduq, bir dənə oğlan çalırdı səhnədə. Deyirəm, pəs, bas gitara, solo gitara. Dür, yox, onlar heç biri yox idi. Deyirəm, pəs, o nə çalırdı arqanla? Dür, hər şey, baraban da vardı, gitara da vardı. Sintizatını təzə çıxanmaqlar. Cəma, elə şey ola bilməz, nə zanırsan, necə baraban da vardı, pəs səhnədə. Dür, həbə bir dənə qoymuşdu qabağına, çalırdı, hər şey orada var idi. Mən inana bilmirdim ki, belə şey ola bilər. Neçənci illər idi təxminən? 75. Artıq 70-ci illərdə
həmin o sintezatorlar meydana gəlmişdir. Bəli. Sovet İttifaqında da yox. Yox, hələ bizə gəlib çıxmırdı onlar. Mən ki, inanmırdım ki, elə şey ola bilər ki, Knopkanda bas sənə üçün istədiyin ritmi vursun, tam nə ilə nəsə, skripka çalsın. Hansı hit mahnılar var idi, kişiləri mahnılar? Bax, onları sizdən həmişə istəyirdilər ki, siz onu ifa edəsiniz. Azərbaycan çalanlar kollektivlər çox idi, çalırdılar. Amma bizdən fars istəyirdilər çox, fars mahnıları. Etdə, o, ura idi. O mahnı, hələ ağzı batırdı, ucaq əl çalırdılar ki, fars mahnısıdır. Fars mahnıları çox istəyirdilər. Fars mahnılardakı maşallah nə qədər idi? Çox idi fars mahnıları. Bunlar sırf xalq mahnıları idi, yoxsa həm də istirada mahnıları? Hər ikisindən də vardı. Aslında istirada mahnıları idi. Pərviz mən bildiyim qədərilə Cənubi Azərbaycanda da populyar olan gözəl xanım adlardan biri Leyla adına həsr olunan bir fars mahnısı var idi ki, sizin də repertuarınızda, məşhurun repertuarında seçilən mahnı. O mahnını yada sala bilərikmi? Leyla, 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 Leyla. Mirəvəm dərhəmədun, şükonəm bərrəmədun, qəlyonu bulur, bəkəşəm, minnətə mərdum, bəkəşəm. Mirəvəm dərhəmədun, şükonəm bərrəmədun, qəlyonu bulur, bəkəşəm, minnətə mərdum, bəkəşəm. Leyla, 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 Leyla. Leyla, xədoy to gerdum, nağım ədoy to gerdum, xaleylə boy to gerdum, əsboşdi boy bi gerdum, yavaş yavaş ram iriyor, ərəftan oy to gerdum, sedayı kəpşi bat bi yaş, kəpriyi bat bi gerdum. Leyla, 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 Leyla. O vaxtlar İran radiosu da vardı, çox yaxşı konsertlər verirdi. Mənim ideyəcə yadındadır, deyirdir, İnca İranəs, Radio İnca, Rəşt, İnca, saat, saat Bisto Çahar, o mənə bir şey deyirdilər. Və ondan sonra başlayırdı gecə konserti. Görsən, bir saat, iki saat oradan gözəl musiqilər verirdilər. Karivani şehr musiqi. Şehir musiqi karvanı elə pirzaş var, saat 11-dən sonra başlayırdı. Yani oturur bunu qulaqsın. Bütün, həm payet, həm musiqi da, var. Karivani şehir musiqi, ki gecə 11-dən sonra onu çalırdılar. Biz oturur, onda maytofonlar uca var idi. Çaraq, ya, kumapkanı basırdın, yazırdın. A, uşaqlar gəlin, təzə mahnı var, dünən yazmışam. Oxuyub qulaq asırdılar, sən oxu, sən bunu sən oxu. Leyla Şərifov adlı bir ifaçı üstü. O tarzıydı, amma o da farsında. O indi Almanya'da olmalıdır, səhv etmirəmsə, o da... Onun repertuarda çoxlu fars mahnıları vardı. Var çünki fars tacik dili eyni bir dildi. Tacik aksentini oxuyurdu o. Leyla Şərif. Ona belə tacik kimi aksenti. O öz fəaliyyət qrupunda oxuyurdu yoxsa orkestrdə istirada? Yox, o tək idi. O tək idi. Həm də deyərdim belə. Leyla Şərif o həm də oxuyurdu estrada orkestri ilə. Tofiq Əhmədovun rəhbərliyi ilə olan estrada orkestri. Cənubi Azərbaycanın dövrdə bizə hansı musiqiçilər gəlmişdi və yaxud da ki, oranın tanınmış populyar musiqiçilərindən bura qastrola gələnlər olurdu mu o dövrdə? Mərziyəni bilirəm, 100% Mərziyə xanım gəlmişdi. Zəlihə vardı belə bir xanım, qarni, Zəlihə xanım gəlmişdi o vaxtı. Sonra Pərviz Ya Həkki gəlmişdi deyəsən. Var idi, var, gələnlər olub. 2-3 nəfər gəlib İrandan, Gürcü xanəndələr gəlib. Sırf xanəndələr gəlirdi. Əsasən xanəndələr gəlirdi, bəli. İranın məşhur xanəndəsi Mərziyə xanımın Bakıya qastrol səfərinə gəlişi Respublikamızın musiqi həyatında görkəmli hadisədir. Mərziyə xanım, Sovet Azərbaycanı paytaxtına xoş gəlmisiniz. İran xalqının musiqi mədəniyyətinə həmişə böyük maraq göstərmiş Bakı zəhmətkeşləri sizin məlahətli səsinizi eşitmək istəyir. İn dəngi sərəm, ın dəngi sər, rəna, rəna, şəmmət dəşdi sər, rəna. İn dəngi sərəm, ın dəngi sər, rəna, rəna, şəmmət dəşdi sər, rəna. Dizim mərav, dəşqi xud divanəm kərdi, mərad dərin, diyar xud abdanəm
kardi in dengi sar un dengi sar rano rano şimdi peşti sar rano in dengi sar un dengi sar rano rano şimdi peşti sar rano. İran musikisi deyəndə yada düşən ilk populyar ifaçılardan biri Quguşdur. Məsələn, onun repertuarından siz nəsə ifa edirdiniz? Quzlar oxuyurdu, quşa mahnılardır. Səngi Səbur var idi, gözəl bir mahnı idi. Səngi Səbur, Allah bəmən böyük Səngi Səbur. Cavan qızı şikayət edir daşa ki, deyir, ay səbir daşı. De görüm, sən səbirlisən, ya mən səbiriyəm. Hala bequbi mən, ey Səngi Səbur. To səburi, ya mən səbur. Sən səbirlisən, ya mən səbiriyəm. Çox gözəl mahnı idi. Təcrübədə bu cürdə. Da. Şey, Nilufər, ey doktori Səhra, Nilufər. Nilufər güldü. Səhrada bitən bir güldü. Onun da mahnısı vardı, o da quş oxurdu. Çox qəşə. Ey doktori Səhra, Nilufər. Mən bildiyim qədərilə Musəvi soyadı Cənubi Azərbaycanda daha çox yayılmış bir soyaddır və bizim də istradamızda vaxtı ilə Ruhəngiz Musəvi adlı ifaçımız olub və bugün də var. Var, var. O, sizin qrupla əlaqəli idi mi? Ruhəngiz bizdə oxumayıb, amma ki, papasından həmişə gəlib bizim yanımıza. Xalq çalğı alətləri ilə oxuyurdu da. O məndə oxumurdu. Xalqlar xalqda oxuyurdu o. Xalq çalğı alətləri. Xalq çalğı alətləri. Demək, həmin iki dediyimiz o müsəbbi bir estrada siz, xalq çalğı alətləri isə var. Onu da o vaxtdan elə starta gedib indiyə qədər. Maşallah, gör neçə illərdir. Səma Həmin bu kollektivdə bizim estrada ilə yanaşı xalq çalğıları ansambl da vardı. Həmin ansamblın solisti Ruhəngiz Musəvi idi. O vaxtı deməli Ruhəngiz həmin bu kollektivdən çox konsertlərdə olub. Hətta 71-ci ildə deməli Qızıl Payız festivalı keçirildi. Həmin o Qızıl Payız festivalında orada 3 gündə xalq çalğıları alətləri musiqisi, xalq musiqisi gedirdi. Xalq çalğıları alətləri ansamblının müşayiəti ilə Ruhəngiz Musəvi həmin o festivalda iştirak edib. Onda gəlin başlayıq Ruhəngiz xanımla bu barədə danışmağa. Ruhəngiz xanım, necə xatırlayırsınız bax həmin Qızıl Payız festivalında? Çox gözəl. İnsan onsuz daima xatirələrlə yaşayır. Elə ən gözəl, yəni bu sənətdə ilk addımları ilə həqiqətən oradan başlayıb mənim. Məşəl. Ruhəngiz Musəvi 1953-cü ildə Bakı şəhərində doğulub. Sumqayıtda orta məktəbdə təhsil alarkən müğənni və rəqqasə kimi müxtəlif ansambllarda çıxış edib. Kinostudiyanın aktyorluq kurslarını bitirib. 1971-ci ildən Baba Salahovun rəhbəri olduğu Məşəl Xalq Çalğı Alətləri ansamblında çıxış edib. Elə həmin il Qızıl Payız müsabiqəsində iştirak edərək laureat adını qazanıb. 1973-cü ildə Almaniyada keçirilən Gənclərin Ümumdünya Festivalının iştirakçısı olub. Həyat bizi sınayır və Ömrün Səhifələri filmlərində rol alıb. Dam Ulduzu Kamera İnstrumental Ansamblinin, Mahnı Teatrının, Radio və Televiziyanın Estrada Orkestrinin və Xalq Çalğı Alətləri Ansamblinin solisti olub. 2007-ci ildən Azərbaycan Respublikasının əməkdar artistidir. Ansamblindən necə Eldar müəllim qeyd elədi. Düzdür, orada bizim görkəmli sənətkarlardır Rübaba Məmməd Salmanov, Novruz Feyzullayev. Mən də oranın ən gənc solisti idim. Ansamblində rəhbəri kim idi? Baba Salahov. Baba Salahov. Bəli, Tarzan Baba Salahov. Həmin o karikçi bir sahərdə, həmin o klub harada yerləşirdi. Karamel fabrikası. Karamel fabrikanın arxa tərəfində. Orada idi. Balaca bir yer idi, böyüdü, öldü. Hələ çox vaxt hələ orada hələ bir-biri daha rastlaşırdı, bir-birinə görüşürdülər, yəni musiqiçilər. Rubaba xanım mən də eşitmişəm, Noruz Feyzullar mən də eşitmişəm ki, onlar olsa ansambl ilə məşq edir, amma ki, mən o məşqlərə az-az gəlirdim, yəni görmürdüm demək olar. Amma mən gəlirdim, özünə necə gəlirdim? Mən o vaxtda Sumqayıtda yaşırdım. Biz əslində Bakılıyıq. Anamın ki, təyinatı Sumqayıtı olub, yəni ona görə məktəb illərim də orada mənim keçib. Yəni Sumqayıtdan çox belə həqiqətən o vaxt hər şey gözəl idi. Həvəslə bu yəni doğrudan bu sənəti sevib gəlirdim mən məşqlərə. Konsertlərimiz olurdu.
Hətta nə qeyd etmək istərdim. 73-cü ildə həmən ansamblla, həmən o məşəllə belə də malı necə deyilə üzü üstə. Kiçik ansambl kiçik heyəti ilə 73-də Germaniyaya biz Gənclərin Ümidiyyə Festivalına gedmişdik. Oranın iştirakçısı olmuşam. Zöhrəb Tahir bizim rəhbərimiz olub. Yəni 73-ə qədər orada doğrudan çox konsertlərimiz olurdu, müsabiqələr olurdu. Yəni 71-də Yaşıl Teatrda Qızıl Payız Festivalı keçirilirdi. Həqiqətən də bu, bilirsiniz, musiqi bayramı idi doğrudan. Çox, hamı belə həvəslə gəlirdi. Belə sevinclə mən də repertuarda əsaslama. Mən deyim də o vaxt mən repertuarına Cahangir Cahangirovun Ay Qız, Ramiz Mirişinin Könlüm, Arazım. Mən çox yadımda qalan hangisini o vaxt mən o vaxtlar bu mahnılar. Könlüm mahnısı idi. Hətta dəfələrlə Azərbaycan televiziyasında. Bəli, canlı mən bu mahnıyla hangisi çıxırdı. Bəli, canlı. Bilmirəm kimlər oxuyurdu. Çoxları oxuyub. O vaxt bizim Şövkət hanım. Şövkət hanım oxuyub. Amma biz de, mən de bir gənc müğənni kimi ifa edirdim bu mahnıları. Mənə maraqlıdır, bax, Qızıl Payızda gəlmişsin, iştirak edirsiniz. Burada üç istiqamət var. Xalq musiqisi, rock, estrada. Bütün bu estrada və rockun fonunda xalq musiqisi ifa eləmək, məsələn, səhnəni digər bir janrın musiqiçiləri ilə bölüşmək necə hava yaradırdı? Yəni, sırf fərqli-fərqli janrlar idi. Təbii, həm məsuliyyət idi. Özüm, mən onda çox gənc idim. Haradasa məsuliyyət daşıyırdım, həyəcan da vardı. Mən gizlədə bilmərəm bunu, amma ona baxmayaraq, doğrudan da o festivalda mənim çıxışım özə Cahangir Cahangirovun Ay Qız mahnısını mən ifa eləmişdim. Sırf xalq musiqisi aranjmanında. Yəni canlı. Xalq çalardı. Canlı ifa eləyirdim. Yəni bir çox müğənnilər hətta başqa-başqa ölkələrdən gəlib orada çıxışlar olurdu. Latviya çox yerdən gəlirdilər də. Bilirsiniz nə maraqlıdır mənə? Yəni ki, tutaq ki, hər hansı bir rock kollektivi çıxıb orada rock oxudu. Auditoriya tam başqa bir köklənib. İndi birdən xalq musiqisi və necə qarşılanırdı? Ayrılır da. Ayrı-ayrı günlərdə idi. Fərqli günlərdə. Ayrı-ayrı. Ona görə auditoriyada onu uyğun göstərdi. Ancaq sonuncu konsert idi, sonuncu gün. Yəni ki, bütün laureatlar idi. Həm xalq musiqisi, həm estrada musiqisi, həm caz musiqisi. Sonuncu günü bütün laureatlar hamısı bir deməli bir konsertə çıxış edirdilər. Yəni ki, ondan əvvəl amma 3 gün xalq musiqisi idi, 3 gün estrada idi, 3 gün caz idi. Ola ayrı-ayrı keçirilirdi. Ayrı-ayrı. Mən orada baxdım Müsiflər heyətində... Cahangir. Şanşuski də olub, səhv etməmsə, yoxsa yox. O 69-cu ildə olmuşdu, 71-də yox. Cahangir Müsiflər heyətinin sədri idi. Çox məsuliyyətli bir çıxış. Yəni, mən orada elə bir... Mənim onda, deyirəm, mən uşaq ağlıma gəlmirdi. Yəni, bilə-bilə mən bu mahnı ifa edim ki, mən qalib... Mən heç onu fikirləşmirdim. Mən bir çox, məhz o mahnını mənim üçün seçdilər, məsləhət bildilər, baba Salaxov. Allah rəhmət eləsin, ruhu şad olsun, yad eləyir. Necə reaksiya göstərdi Cahangir ona? Siz, mən durmuyorum, mən nə deyə bilərəm? Olan, yəni, məni, olan şey yəni, bəyəniblər ki, mən laureat oldum da, Qızıl Payız Festivalının laureatı. Sonra sizə yaxınlaşıraq nəsə dedi, söz dedi. Diplom da verdilər mənə. Bakı qəzetinin 1971-ci il 30 sentyabr nömrəsində Qızıl Payız Festivalına həsr olunmuş məqalədə. Dünən Yaşıl Teatrda gələnlər, ənənəvi Qızıl Payız Festivalının proqramına daxil olan xalq musiqisini və Azərbaycan bəstəkarlarının xalq çalğı alətləri ansambulları üçün yazdığı mahnıları dinləmişlər. İran siyasi mühacirlərinin məşəl xalq çalğı alətləri ansamblı müsabiqədə müvəffəqiyyətlə çıxış etmişdir. Rühəngiz Musəvinin oxuduğu mahnılar, Rəsul İmanovun ifa etdiyi Rəna xalq mahnısı yaxşı səslənmişdir. Sən bir dənə şey məhəddi görüb, o vaxt səndən başqa, bax, indi bugün tanınan ifaçılardan kimlər ifa çıxış edirdilər? Orada, o festivalda, tanımısın onlar? Yox, o festivalda yox, məncə yox. Mən də açıqı, deməli, qəzət məqalələrində... Mən də qəzətdə oxudum, yox, elə tanımış, yəni hal-hazırda. Yəni, o ifaçıların heç biri sonradan, yəni ki, belə... Peşəkər səhində də fəaliyyətini davam etdirim. Bir dənə Rühəngiz o vaxtdan... Mən qaldım, mən. Siz qərar verdiniz ki, davam eləmək. Mən davam elədim, yox, Allah elə bir mənim yolumu açıb. Mən loru dildə deyəcəm. Məni oradan baba Salaxov öz ansamblına da dəvət elədi. Sonra məni estrada orkestrin Tofiq Əhmədov
televiziya orada dəvət elədi. Elər müəllim, mən çox fikir verirəm. Demək, Oqtay Kazımın Azərbaycan İstiqadasındakı rolundan. Həqiqətən bu insanın xalqın axırları 70-ci ildə əsas Oqtay Kazımın idi. Bəli. Azərbaycan istiqadası əsas deyəndə qabaqda gedən bayraqlar Oqtay Kazımın. Bəli, bəli. Yəni, Emin Sabitoğlu da vardı, amma ki, o qədər yox. Emin Sabitoğlu daha çox həştədir. Və həştədinci illərdə daha mən elə deyirəm, Oqtay Kazımın elə Sumqayıtda elə mən o orkestrda oxuyanda gözəl orkestr var idi. Elə orada tək Oqtayın deyir, məsələn, Polad Bülbüloğlunda mahnılarını ifa edirdim. Mən, özü mən sizə bir söz deyim, mən istəyər saxlar. Mən tək bizim milli, mən Rus estradasında ifa edilmişim. Orada? Çox maraqlıdır. Nə oxuyuruz Rus estradasında? O vaxtki mahnılarda Жил да был чёрный кот за углом. Агузорова мамасы. Ненавидел весту, только песня совсем не о том, как не ладили люди с котом. Говорят. Çox mahnılar var idi. Filmdən, Kafkaska Peninsula'dan oxuyurdum. Ruhəngiz Musəvi, o Musəvi universal bir müğənni idi. Həm da xalq musiqisi estradan oxuyurdu, belə əməlli başlı. Özü də popülər idi. Hə. Yəni ki, o vaxt 70-ci illər deyərdim ki, çox popülərdir. Məşəldə oxuyurdunuzmu Rus mahnıları? Orada, xarici estradalardan. Orada fars mahnıları. Fars mahnıları oxuyurdunuz. Fars mahnıları oxuyurdunuz. Fars mahnıları da oxuyurdunuz. Hə, oxuyurdum. Eşk mesle kebuter mi ad yer üzrü bomit. Ten mi de mi da mi? Mi şey asır o rahmet. Rozi sad hezar bar zinde mi şey mi mirim. Bolgo şey çeşmi dubar için mi geri. Ey del tuhari dohri ne dohri. Ben çok okudum, indi de okuyarak. Maşallah. Hamısını da yazınca saklamışsınız. Bəli. Siz məşəldə işləyəndə Rüyəngiz xanımla... Bəli, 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 bəli. Amma ki, mən estrada deydim. Rüyəngiz heç, mənim yadıma gəlmişsə, estrada ilə oxudun o vaxtı. Ən çox məşələ ilə oxudun. Mənim yadıma ki, Bijan idi. Bijan, Bijan, necə gözəl fars. İsmail Bijan Əlizadə. Necə gözəl ifa eləyirdi. Fars mahnılarını. İsmail Abdullah idi. Bir də Adil Aslanı vardı, gəldi sonra. Cavan oğlan da oxuyurdu bizdə. Açıqır oğlandı belə. O oxuyurdu, yadamınız çeşman idi, o çərən gibi dağını, bu mahnını oxuyurdu. Bələ, yəni ki, bəzi şeylər yadında, dərbəst idi, bələ-bələ şeylər. Fars mahnılarını oxumaq xüsusi bir qadağa yox idi yəni o vaxtlar? Ay, yox, yox. Rahat idi yəni. Yox, məsələn, festivallarda biz çıxış eləyəndə, yəni ki, və yaxud konsertlərdə, yəni fars mahnılarından, onlar da vardı, amma ki, patriotik mahnılar da vardı. Yəni, patriotik mahnılar Azərbaycan mahnıları idi. Yəni, o vaxtı Rəşid Beybutovun oxuduğu Azərbaycan mahnısı, Rauf Hacıyev mahnısı. Sən əsas belə baxanda, yəni ifa elədiyin mahnılar bəstəkar mahnıları. Bəli, bəli, mən bəstəkar mahnıları. Xalq mahnıları repertuarında o qədər döyürdü. Amma yox, yox, hələ deyim də, fondda da var. Səhəd Rüstamovun qurban adına onu ifa eləmişəm. Sonra İzolda Babayevanın Gözlər. Sonra Tofiq Qulevin, açdı gül gün, oyandı, aləmə nur boyandı, dərdimdən mən güləm gülüzüm, belə heç zaman solmaz, mənim kimi gözəli, belə sevməmək olmaz. Bu bir çox bəstəkar mahnıları ifa eləyirdim. Emin Sabitoğlu'nun mahnıları vardı, repertuarda Ramiz Mirişli'nin mahnıları var idi, çox bəstəkar mahnıları var idi. Işıqsan sənin özündə, eşindən hər vaxt nur alar.
tutmuşsun qəlbimiz Gəl nəğmə deyək biz Səs versəyim göydəniz nəğmə desin İşıqla qılar gözündə İşıqsan sənin özündə Eşkindən hər vaxt nur alar bu işıqa İşıqla qılar gözündə İşıqsan sənin özündə Eşkindən hər vaxt nur alar bu işıqa Coşsun qəlbimiz, gəl nəğmə deyək biz Səs versin göydəniz, nəğmə desin Qoy coşsun qəlbimiz, gəl nəğmə deyək biz Səs versin göydəniz, nəğmə desin Işıqla qalar gözündə, ışıqsan sənin özündə Eşkindən hər vaxt